Sponsor APAPEA. Azərbaycan Quş Əti Yumurta İstehsalçıları və İxracatçıları Assosiasiyasının İctimai Birliyi ölkəmizdə fəaliyyət göstərən quşçuluq təsərrüfatlarının böyük əksəriyyətini birləşdirən sahə assosiasiyasıdır. Birlik 2022-ci il fevral ayında Azərbaycan Quşçular Cəmiyyəti və Yumurta İstehsalçıları Birliyinin birləşməsi və yenidən təşkil olunması yolu ilə yaranıb. Birliyin əsas məqsədi quşçuluq təsərrüfatlarının dövlət və digər ictimai təşkilatlarla əlaqələrinin genişləndirilməsi, onların qarşılaşdığı çətinliklərin aradan qaldırılmasına dəstək vermək, vətəndaşlarda yerli quş əti və yumurta istehsalçılarına istehsal olunan məhsullara inamı artırmaqdır. Salam, xoş gördük. Yenə birlikdəyik, yenə qonaqlar dəvət edəcəyik. Təbii ki, burada mütəxəssislər danışacaq və problemin kökünə varacaq ki, biz çarəni yaxşı tapa bilək. Ona görə də qonağımızı təqdim edəcəm vaxt itirmədən Ulduz Hüseynova, fitoterapevt Bənövşə Yaşıl Aptekin rəhbəri. Ulduz xanım, xoş gəlmişsiniz. Xoş gördük. Ulduz xanım, mən istəyərdim ki, həqiqətən, yəni istəyərdim ki, siz hər birliş bizdə iştirak edəsiniz ki, çünki indi mövsimi, yəni bir dəyişiklik gedir və xəstəliyin ən aktiv vaxtlarıdır və istəyərdik ki, siz tövsiyələr verəsiniz, məsləhətlər verəsiniz ki, hər kəs bundan yararlansın və özünü o xəstəliklərdən qorusun və indi ən aktiv olanı allergiyalardır. İstəyərdim ki, allergiyalar haqqında biraz məlumat verək. Allergiya, yəni mövsüm dəyişəndə, bu dəqiqə payızın yəni girəcəyində, payıza daha doğrusu qədəm qoymuşuq, payızda da ki, yenə dediyim kimi, nəinki allergiya, bütün virusların, bakteriyaların aktiv vaxtıdır. Həm də məktəbə qədəm qoyan uşaqların bu dəqiqə həssas dönəmdədirlər. Ona görə onlara bir kömək olaraq istəyərdim bir tövsiyələrinizi verəsiniz bu allergiya haqqında. Bəli, doğrudan da allergiya geniş yayılmışdır. Ümumiyyətlə, yer kürəsində hər 7 nəfərdən biri allergiyadan əziyyət çəkir. Yəni, bu artıq faktdır. Allergiya nə deməkdir? Allergiya orqanizm xarici faktorlara qarşı verdiyi cavab reaksiyasıdır. Bu xarici faktorlar nədir? Ola bilər hər hansı tozdur, qida məhsuludur, dərmandır, qoxudur, məişət kimyası məhsullarıdır və bunlar ola bilər faktorlar, xarici faktorlar və bunlara antigenlər deyilir. Bu antigenlər insan orqanizmə daxil olur, hansı yoluna, nəfəs yolları ilə, burun boşluğundan, ağız boşluğundan və dəridən daxil ola bilir və onlar bədənə daxil olduqda orqanizmdə ona qarşı antitellər yaranır. Və bu antitellər də çarpışmağa başlayır və nəticədə orqanizm öz cavab reaksiyasını verir. Bu reaksiya nə cürdür? Bu reaksiya ola bilsin, burun axma ilə olsun, gözdə qaşınma, ödəmlər olsun bədəndə, səpkilər olsun, yəni müxtəlif boğulmalar hətta ola bilər, müxtəlif cür reaksiyalar, nəfəs darlığı, bəli, boğulmalar, anafilaktik şoklar, yəni müxtəlif cür olur allergiyanın səbəbləri bu orqanizm verdiyi cavab reaksiyaları. Ona görə bundan qorunmaq lazımdır və müalicə olmaq lazımdır. Allergik xəstəliklər ümumiyyətlə ən geniş yayılanı birinci polinozlardır. Polinozlar mövsümü yəni xəstəlik sayılır. Əsas yazda, yayda və payızda. Bu, çiçək tozlarına qarşı orqanizm həssaslığıdır, cavab reaksiyasıdır. Bunun simptomları göz ətrafında səpkilər olur, göz yaşı, qaşınmalar, burun ətrafında səpkilər olur, asqırmalar olur, burun tutulmaları ən çox olur. Bax, belə hallar olur və həmin tozlar artıq vaxtı keçəndə qışda bu xəstəlik demək olar ki, tamamilə keçir gedir. Sonra göstərmək olar allergik rinitlər. Allergik rinitlər isə il boyu gedən xəstəlikdir. Yəni, bunun da simptomları yenə burunda axmalar, burun tutulmaları olur, göz yaşları olur, yanaqlarda səpkilər olur. Və il boyu zökəm, sanki xəstə elə bilir ki, elə bilir, yox, doğrudan, il boyu bunda zökəm olur. Öskürək həm də. Hə, quru öskürək də olur, bəli, zökəm də olur. Səbəb də allergik rinitlərdir. Yəni, bunlara da səbəb yenə ev tozu ola bilər, çiçək tozu da ola bilər, hər hansı bir qida da ola bilər, iyi qoxu, yəni bunlar hamısı allergik rinitlər əmələ gətirə bilər. Bundan başqa var bronxial asma, bu atopik bronxial asma. Bəli. Yəni, bu xəstəlik zamanında artıq asmatik tutmalar olur. Bu da müəyyən ən çox demək, kəskin iyilərə, qoxulara qarşı olur. Ən çox da iş yerində müəyyən kimyəvi boyalar olur, kraskalar, rənglər olur. Yəni, ona qarşı olur, hətta adi bir qidaya qarşı da ola bilər, yeməyə qarşı da ola bilər. Yəni, bax, bu asmatik tipli bronxial
asma yaradırlar, atopik bronxial asma. Bunları da həmin demək allergenlərdən uzaqlaşdırdıqda xəstəlik sağala bilir. Yəni həmin qidanı kəsirsən, həmin işdən yayındırırsan, bu xəstəlik sağalır. Amma həmin vaxtı, kəskin vaxtı artıq buna müdaxilə etmək lazımdır, kömək eləmək lazımdır. Bir də var qida allergiyaları, qidalara qarşıdır. Yediyimiz qidalara ən çox allergiya verənlər süddür, süd məhsullarıdır, yumurtadır, bəzən balıqdır, qarpızdır, yemişdir, sitrus meyvələridir, bəzən elə fərdi, adi bir, lap elə bir bitki də ola bilər, adi bir yemək də ola bilər. Bunu hər bir kəs bilməlidir. Məsələn, mən bir dəfə pomidordan elə allergiya vermişdim, mən neçə onun əziyyətini çəkmişəm. Hə, olur, bəli. Bir də dərman allergiyaları. Yəni, allergiyalar içərisində ən pis növü bu dərman allergiyalardır ki, bəli, çox bu çox ciddidir, bəli. Ən çox antibiotiklərə qarşı bədənin həssaslığı olur. Bundan başqa müəyyən həblərə, tabletkalara qarşı və bunlar o qədər ciddidir ki, anafilaktik şoklar nəticələnə bilər, hətta ölümlə nəticələnə bilər. Bəli, bəli. Ona görə öz başına dərmanları qəbul etmək lazım deyir. Xüsusən antibiotikləri, həkimlər yazanda mütləq onlara qarşı prob qoyulur, yoxlanılır və ondan sonra nəzarət altında olur. Amma bəzən olur ki, adi, heç vaxt şok verməyən adi bir həb də olsun ki, allergiya versin. Ona görə bax, mən tövsiyə edirəm bütün insanlara, xüsusən də bax, bu analara aiddir. Ümumiyyətlə, nə dərmanı uşağa verdikdə fərqi yoxdur. Adicə vitamin verir, xüsusən də inyeksiya şəklində, tox, iynəsini vurdur. Mütləq onu birinci az dozadan başlasın. Birinci gün evi yox, atılsın. Azca doza ilə başlasın, izləsin, uşaqda səpki yoxdur, özün nə cür hiss eləyirsə. Məncə qida da elə o cür olmalıdır. Qida da, bəli. Ümumiyyətlə, uşaqlara ilk qidanı nəyə başladın, elə eləmək lazımdır. Lap böyüklər də ilk dəfə nəyisə, xüsusən də bizdə bitməyən tox meyvələri yeyir, bizdə bitməyən, bizdə işlənilməyən qidalardan qəbul edirsə, mütləq əvvəlcə az dozada qəbul eləməlidir və ondan sonra hətta dəmləmələr mən bitkilər verəndə mütləq deyirəm ki, mən yazsam da yarım stəkan, siz ona baxmayın. Ən çox uşaqlara. Siz mütləq onun azca, üçdə birin, xüsusən uşağınız allergikdirsə, bax, bir xörək qaşığı verin, gözləyin. Balı verəndə həmçinin, bax, belə gözləmək lazımdır ki, yəni allergiya olmasın. Düzdür, bitkilərdən elə güclü olmur, çünki çox az dozada qəbul olunur. Amma dərmanlardan ola bilər allergiyalar. Olsan, bir sual verim. Çünki bilirsiniz necədir? Məsələn, deyəndə ki, kimyəvi maddələrə qarşı allergiyam var, tamam, bundan uzaq duracaq. Amma siz dediyiniz kimi, bəzən təbii hadisələrə qarşı da yəni, allergiya yəni, məruz qalırıq. Məsələn, bir az külək qalxsın. Mən özüm eləyəm. Mən çox güclü, yəni allergik, yəni məndə xüsusiyyət var. Bir az külək qalxsın, o dəqiqə məndə allergiya var. Hətta əsəbləşəndə belə məndə allergiya yaranır. Təsəvvür gətirin. Yəni, məndə səpkilər yaranır, ondan sonra gözdən yaş axmaq və allergiya yəni, yaradır. Və bundan əlavə, məsələn, təbii dediyimiz qaz tüküdür, adi yun, yorğan döşəkdir. Bunların özü belə allergiya. Bəli. Bunu ilk hansı yaşdan bilərik ki, bu insanın deməli, çox həssaslı, hər şeyə allergiyası var və bunu bir balaca heç olmasa qoruya bilək. Onsuz da qorunmaq mümkün deyil. Bəli. Çünki yenə deyirəm, təbii olan hadisələrə, təbii elədir. Hər şey təsirlərə bu allergiya. Günəş şüasına da var allergiya, bəli, bəli. Soyuğa da var allergiya. Hı. Bax, hər bir şeyə... Bizim elə işçi, bəli. Onun elə günəşə allergiyası var. Məsələn, o günə çıxa bilmirdi. Hə, elədir. Əlbəttə, uşaq yaşlarından. Yəni, uşaq vaxtından əgər hiss eləyir ki, ana, uşaqda allergiya var, artıq bəli. Həkimlər aparır, mütləq elə evdə yun şeylərdən uzaq olmalıdır, xəlçə evdə olmamalıdır. Çünki elə başqa şey allergiyası olanın tozada olacaq, həmin yuna qarşı da olur, pişik tükünə, evdə heyvan saxlamamalıdır, hətta quş lələyinə, toyuq tükünə qarşı. Bax, bunlara qarşı allergiyalar olur. Mütləq evi nəm əski ilə silmək lazımdır polu, yumşaq mebelləri çıxartmaq lazımdır, çalışmaq lazımdır ki, dəri olsun, məsələn, divandır. Bax, belə şeyləri fikir vermək lazımdır. Bir də bilirsiniz, allergiyaların müalicəsi nədir? Müalicəsi bədəndə yəni antihistamin maddələr ən çox qəbul edilir. Müəyyən vaxt demək, orqanizm sakitləşir və sanki sağalır müəyyən vaxt, amma bu təkrar oluna bilər. Amma uşaq vaxtından bunun üstünə düşürsə, allergiya tam sağala bilər. Allergiyalar bəzən olur, anadan gəlmə olur. Bax, buna da səbəb elə hamiləlik dövründə valideynin keçirdiyi, siz stres dediniz, çox düz dediniz. Stres də səbəb olur allergiya. Valideynin keçirdiyi stres olur əsas.
Bax, uşaq elə doğulanda artıq o bədən həssas olur allergiyə qarşı, allergiya yarana bilər onda. Sonra hamilə qadın qidasına fikir verməlidir. Yəni, təcrübələr aparılır ki, əgər hamilə qadın normal qidalanırsa, yəni kofedən, şokoladdan, sitruslardan uzaq olursa, tərəvəzli bitkilər, yüngül yeməklər, balıq əti, bax belə qidalanırsa, demək onların övladlarında yəni bir 70% bu xəstəlik olmur. Belə nəticələr var. Amma kim ki bunlara fikir vermir, özündə də biraz allergiyası olan varsa, mütləq uşağı da keçir. Elə uşaq yaşlarını bir də görsən, 2 yaşdan başlayır bronxial asma. Allergik uşaqdır. Sonra da bronxit olur, iltihab olur bronxlarında. Bu ikisi bir yerdə qoşulanda artıq bronxial asma olur. Yəni sonra da başlar buna ancaq elə aerozollar verməyə. Bəli. Və uşaq ömür boyu xəstəlik qazanır. Amma müalicəni, indi mən pis bir söz demək istəmirəm, amma müalicəni düzgün aparmırlar. Nəyə görə? Elə çox doğru bir nöqtəyə vurguladınız. Mən elə ona sual vermək istəyirdim. Elə dedim, burada çox üzr istəyirəm, sözü də kəsdiyimə görə. Bu günləri sosial şəbəkələrdə belə bir fikir yayılıb ki, daha doğrusu bilmirəm, də, bu dəqiqə hamı həkim olub. Deyir, bəzi bitkilər var ki, onunla allergiyanı tam məhv etmək olur. Məsələn, keçi boynuzudur, ut hindidir. Yəni, bunlar mümkündürmü? Yoxsa elə bu elə sadəcə reklam xarakterlidir? Yəni, nədir bu? Xeyr, bu mümkün deyil, səhv yazırlar. Keçi boynuzu allergiyanı götürmür. Ut hindi allergiyanı götürmür. Qara zirə allergiyanı heç bir dəxli yoxdur. Çox diqqətli olmalıyıq. Bəli, amma cəmaat gedir, bir ay içirlər. Mənim yanıma gəlir xəstələr. Hə, haradasa oxudum, kimsə dedi, bunu içdim. Bəli, aydı, bu günlər hər yerdə 2 aydır içmişəm, biraz belə yüngülləşdim, kömək olmadı. Deyirəm, 2 ay niyə içirdin onu, kömək olmadı, bir 10-15 günə nəticəsini verməlidir. Və yaxud o birisinin qara zirəni içdim. Qara zirəni də eləyiblər hər bir, min bir dərdin dərmanı. Hətta onkologiyanın dərmanı, amma burada deyim ki, onkologiya ziyandır. Bax, bunu bilsinlər. Bunu öyrənsinlər, araşdırsınlar. Bəli, bəli, bunu bilsinlər. Çatdırılmadı. Qaldı keçi boynuzudur, utindidir. Bunlar immuniteti artırır. Çox gözəl bir şeydir. Bunları içə bilər, allergiyanın müalicəsini diləsin və əlavə onu da içə bilər. O ayrı şeydir. Amma sırf allergiya üçün xeyr, deyil. Xeyr, xeyr. Onların heç bir, hətta antihistamin təsiri də yoxdur. Yəni, bitkilər var ki, antihistamin təsirlidir. Necə dərmanı qəbul eləyirlər ki, allergiya biraz süstləşir, sakitləşir. Elə bitkilərimiz də var. Bu, keçi boynuzu deyil. Bu, birinci yerdə durur şahdərə. Şahdərə bitkisini qəbul eləyirsən, o necə bax, o müəyyən şeylə vurursan insana ki, sakitləşir, allergiya gedir. Bax, həmin təsiri göstərir. Bir müddət onu içmək olar. Biyan kökləridir, allergiyanı götürür, yəni kömək eləyir, antihistamin təsirlidir. Sonra bitkilərdən gicitkanın özüdür, bax ondan istifadə etmək olar. Baxmayaraq ki, gicitkan dağılır, amma onun dəmləməsi allergiya xeyirdir. Bəli, bəli, bax onlardan istifadə etmək olar. Yatıq qanqaldır, yatıq qanqalla həm məsələn çimizdirmək olar uşağı, böyüklər də yaxalanırsan, həm səpkiləri aparır, həm də daxilə qəbul edirsən. Bu da antihistamin təsir göstərir. Amma bunlar allergiyanı müalicə eləmir. Bəzən də həkimlərimiz uşaqda olanda bronxial asma bunu sağalmayan xəstəlik kimi asma qoyub gedirlər. Eynən, məndə o qədər olub ki, mən uşaqları qeydiyyatdan çıxartmışam. Bax, bir uşaq var idi, hələ çoxdan söhbətidir, bir 10 il əvvəl. 2 yaşından 10 yaşına qədər artıq bu uşaq aerozol qəbul edirdi. Məşhur professor allergologların yanında qeydiyyatdaydı. Və hər xaricdən gələndə, konsilium keçirəndə uşağı da çağırırdılar ki, bundan necə olsun ki, biraz yüngül dərmanlar versinlər. Ömür boyu dərman içirdi. O uşaq mənə müraciət etdi, gəldilər, mən uşağı sağaltdım. Uşaq sağaldı, 1-2 il getmədi, sonra bir dəfə bunu çağırdılar, yenə bir konsilium olanda Amerikadan gəlmişdi həkimlər və bizim həkimlər. Bunu çağırdılar ki, bəs sən niyə gəlmirsən, təzə bir dərman kəşf olunub. Onu da verəcəyik. Bu deyib ki, mən heç bir dərman qəbul eləmirəm uşağa, uşaq sağalıb. Nə ilə, bitki ilə təəccüb qalmışdılar. Düzdür, həkimə deyəndə demiş ki, mən o tanıyıram Ulduz xanımı. Amma yenə də deyib ki, inanmıram da, bitki ilə bu sağala bilir. Əlbəttə sağala bilir. Bilirsiniz niyə görə? Biz bayaq dedik ki, bədəndə həssaslıq yaranır da, cavab reaksiyasıdır. Filan şeylərdə. Niyə onu siz də udursuz, mən də uduram da. Sizdə yaranır, amma məndə yaramır. Niyə? Ona görə ki, sizin orqanizminiz həssasdır. Bəli. Məndə həssaslıq yoxdur. Bax, o həssaslığı aradan götürmək lazımdır. Bilmək lazımdır ki, niyə həssasdır. Sponsor Apapeya. Bax, bunu vaxtında araşdırma aparılsa və o niyə həssasdır, o səbəb tapılsa,
və o səbəb müalicə olunsa, bu allergiya da insandan azad ola bilər. Düzdür, bu 100% demirəm, 100%, 80%. Var elə dərman allergiyalar ki, bunların düzdür, səbəbləri müxtəlifdir. Bu artıq sinir sistemi, beyin, orada müəyyən reaksiyalar var. Düzdür, ona da əlac ola bilərdi. Əgər mənim şəxsi laboratoriyam olsaydı, müəyyən tutaq belə işlər görülsəydi, lap onun da əlac olardı. Amma bu biri yüngül allergiyalar, hansı ki bronxial asma, qida allergiyalardır, allergi kliniklərdir, bunlar sağalandı. Amma yenə də şahdərə ilə yox, keçi buynuzu ilə yox, baxmayaraq şahdərə müvəqqəti kömək eləyir, yox. Mən məsələn elə xəstələri qəbul eləyirəm, xüsusən də uşaqlarda lap kömək olur. Mən onları bitki testi keçirirəm və biorezonansdan keçirirəm. Mən onların bədənlərinin, orqanizmin niyə həssas olduğunu səbəbini axtarıram. Buna stres də ola bilər, adicə stres də ola bilər, müxtəlif, bəzən irsi də ola bilər, anada bir xəstəlik gəlir uşağa. Mən o səbəbi araşdırıb tapandan sonra ona qarşı yığım hazırlayıram. Və bir, demək olar ki, bir ay, iki ay, üç ay həmin o həssaslığı, yəni səbəb yəni olan kökü, nə yəni desə, kökü təmizləyirəm. Bəli, bitkilərlə, dərmanla yox. Ən gözəli odur. Təmizliyə də mən nəzarətdə saxlayıram. Məsələn, gəlir 15 gündən sonra deyir ki, hə, yaxşıdır, əvvəl hər gün olurdu, indi həftədə bir dəfə olur səpkisi. Bir azdan sonra deyir belə, bir aydan sonra deyir, aha, mən artıq pomidor yeyirəm. O qədər olub rayondan, biri zəng vurub telefona, nə qədər axış dökür. Deyir, mən 3 ildir pomidora həsrət idim, artıq pomidor yeyirəm. Yəni, adamlar qorxusuna yumurta yeyə bilmir. Hə, elədir. Mən onun sadəcə bədənin təmizlədim. Ondakı o həssaslığın səbəbini tapdım və onu təmizlədim. Amma fərdi yolla olur, hər insana eyni olmur. Ona görə də mənim allergiyə qarşı yığımım yoxdur standart, satışda satılan. Çünki onlar müvəqqəti şeydir. Məndən soruşanda deyirəm, get şahdərə iç, bir az tutaq ki, yatıq qanqalı iç, mən onu niyə paketləyim, məsələn, satım ona da. Çünki onun müalicəsi ancaq fərdi yollandır. Fərdi yolla mən yığım hazırlayıram və o yığımı verirəm. İndi müvəqqəti olaraq şahdərə də içə bilər, lap dərman da içə bilər, allergi. Mən bəzən deyirəm, müalicəni dayandırma. Bəzən aerosoldan istifadə elə, bəzən asma, atopik bronxial asmalar olur, allergik. Bax, onlara deyirəm ki, hələlik nə vaxt tutdu, eybi yox. Aerosoldan istifadə elə, amma çox yox. Çalış istifadə eləmə. Bax, elə-elə o yavaş-yavaş aerosolu artır. Allergiyası da sağalır, bronxlar da sağalır. Ulduz xanım, deməli, allergi elə bir xəstəlik deyək də buna. Bəli. Madəm problemdirsə, sağlıq problemdirsə, demək xəstəlikdir. Elə bir xəstəlikdir ki, elə bir problemdir ki, biz bunu digər xəstəliklərlə çox rahat qarışdıra bilirik. Məsələn, burun axanda, göz axanda biz bunu qriplə səhv salırıq. Bəzən də səpkilər allergiya ilə, məsələn, başqa problemlərdən yaranan səpkilərlə dəyişik salıda qarışdırırıq və müalicəni səhv aparıq. Təbii ki, bu da öz mənfi effektini verəcək və sağlamlığa böyük zərərini vuracaq. Allergiyanı nədən bilək? Məsələn, səpki, bax, dəridə tutaq ki, səpkilər var. Nə bilək ki, bu allergiyadandır, yoxsa bu qurddandır, yoxsa başqa bir qaraciyər problemlərindəndir? Bu nədən bilək ki, allergiyadır? Onu yoxlamaq lazımdır, mütləq. Ancaq testi, bəli. O, mən dediyim bitki testi. Mən onu aparıram. Bitki testi olmasa da, onda o gərək bütün müayinələrdən sıra-sıra keçməlidir. Qaraciyər yoxlanmalıdır. Düzdür, allergik xəstələrdə onsuz da qaraciyər də müalicə olmalıdır. Nəyə görə? Qaraciyər gərək aktiv olsun ki, özü onun öhdəsindən gələ bilsin. Yəni, bədənin o həssaslığını özü biraz götürə bilsin. Yəni, qaraciyər demək passivdir ki, bu işin öhdəsindən gələ bilmir. Qanı təmiz deyil ki, yaxşı qanı demək təmizləyə bilmir, antitellər yaranır, ona qarşı mübarizə apara bilmir bədən özü. Bax, ona görə də o bitki testində artıq cavab verir. Bitki testində bilinir ki, o biorezonansdan mən artıq görürəm onu. Mən orada xüsusi proqram özüm tərtib eləmişəm bir nəfər proqramistlə. Bitki testi, yəni oradan biz təxmini tapırıq ki, yəni bitkinin verdiyi reaksiya ilə o xəstəliyi uyğunlaşdıranda mən artıq oradan bilirəm ki, bax bu xəstəlik bunda yüksək miqdardadır, demək elə onunla əlaqəlidir. Sonra onu bitki ilə uzlaşdıranda ki, bitki ona kömək eləyir, ona qarşı, yəni o vasitənin axır ki, proqram elə tərtib olunur. Mən artıq görürəm ki, bax bunda meyillik bu istiqamətdədir. Qaraciyər istiqamətdədir, əsəb istiqamətindədir və yaxud həzm sisteminin pozğunluğundandır. Bəzən olur ki, sırf əsəb olur. Əsəbə qarşı yaxşı müalicə aparanda yüngülləşir. Ən çox da bu nə vaxt yaxşı kömək eləyir, az təzə başlayanda. Amma uzun müddət qalanda müalicə də biraz çətin olur. Məsələn, uşaqlarda allergik rinit də sağalır, allergiyalar da sağalır uşaqlarda. Gəlirlər, müalicəni alırlar, sağalırlar, gedirlər. Böyüklərdə də olur, bronxial asmadır. Bax, onlar da məndə sağalıblar. Amma bir
demək olar ki, bir ilə yaxın müalicə alırlar. Bəli. Düzdür, onsuz da onlar aerozol qəbul edirlər, onsuz da dərman alırlar. Amma indi bitki müalicəsi alırlar. Hı-hı. Yəni, mümkündür bitkilərini, amma yenə düzgün seçməklə. Da məsələn, keçi boynuzu 3 ay iç və yaxud utindini 5 ay iç, bu düzgün müalicə deyil. Salot, biyan kömək edirəm, mən biyanı demirəm 1 ay iç, 3 ay iç. Biyanı təzə vaxtı başlayanda biraz verirəm ki, yüngülləşmə tez olsun. Amma bilirəm ki, biyan sadəcə onu antihistamin təsir göstərir, bədəni sakitləşdirir. Başqa rolu yoxdur. Ulduz xanım, çox sağ olun. Yəni, çox geniş məlumat verdiyinizə görə həqiqətən də bizə bu dəqiqə o lazım idi. Bu günləri sosial şəbəkədə hər kəs qarşısına otları düzüb, mən mütəxəssisəm deyib, özlərindən çay icad eləməkləri, özlərindən nə bilim, çarı tapmaqlarını aldanmayın. Siz əsl illəri mütəxəssisinə müraciət edin ki, probleminizin birbaşa kökünə varsın və o kökü tapsın ki, problemə deyil, o kökdən başlasın, çarəni deyil, kökdən yəni tapsın. Ötən verilişlərimizin birində peçeniyə ilə bağlı sınaqlar keçirmişdik və tərkibini göstərmişdik. Tərkibinin necə yoxlanmasını sizlərə göstərmişdik ki, tərkibi əgər isti suya salarıqsa, içində düyünlər olarsa, o onların qatqısıdır, o onların palma yağının işarəsidir. İndi isə hansı zərərli qatqılar var tərkibində, onlar haqqında söhbət edəcəyik. Buna görə də mən üzərinə oxuyacağım və onu demək istəyirəm ki, peçeniya alanda, çünki ən çox buna uşaqlar müraciət edir, uşaqların sevdiyi bir məhsuldur, bir qidadır, şirniyyatdır. Ona görə diqqətli olun. Bu da istehsalçı bir fırıldağıdır ki, üzərinə yazdıqları o qatqıları o qədər kiçik şiriflə yazır ki, yəni bunu həm mən eynəklə, həm böyüdücü ilə çox çətinliklə oxuya bilirəm. Qaldı da ki, hələ bunu marketdən alıb, elə anında oxuyub, yəni alasınız. Ona görə də diqqətli olun, mən bax, hansı qatqılar vurulursa o haqda söhbət edəcəm. Məndən olsa, analara tövsiyəm budur ki, bacardıqları qədər özlərinin hazırladığı şirniyyatı peçeniyalar uşaqlara versinlər. Çünki uşaqlar başa düşmür, onlar elə şirinə meyillidir. Nə olsa versəniz, şirin olsun, dadı şirniyyat olsun, onlar onu istehlak edəcəklər, yiyəcəklər. Ona görə də siz qeydinə qalmalısınız bu işdə. Məsələn, mən yenə deyirəm ki, bax, burada çox çətinliklə oxuya bilirəm. Buğda unu, şəkər, duz, bitki yağı. Bitki yağı da bilirsiniz də nədir? Möhtərzədə yazılıb, rafinə olunmuş palma yağı. Palma yağı çox ölkələrdə, demək olar ki, 90% ölkələrdə istehsaldan çıxarılmış bir yağdır. Yəni, bu artıq istifadə olunmur, çox ziyanlı yağdır. Onun ziyanını da demişəm, niyə? Çünki palma yağı təbii olaraq bir yağ kimi yaxşıdır. Amma bu, əgər qida sektoruna qatılırsa, yəni qida sektorunda istifadə olunursa, o artıq 200 dərəcə C-dən üzərindən qatılacaq qida sektoruna və 200 dərəcə C-də isə artıq öz keyfiyyətini, yəni təbiiliyini itirib, kanserogen bir maddəyə çönür ki, kanserogen də adından məlum olduğu kimi xəstəliyin məhz yaradıcısıdır, təməlidir. Ona görə də palma yağı varsa, ondan mütləq uzaq durmalısın. Axı biz peçeniyələri analarımızda, nənələrimizdən də görmüşük, bizə bişiriblər. Kərə yağdan hazırlayırlar. Qarğıdalı nişastası, quru süt, aroma, qabardıcı. Yəni, hamısını oxumayacağam. Nəyə görə? Çünki artıq palma yağının olmağı və yaxud nişastanın olmağı yəni zərərli olmağından elə xəbər verir. Nişasta birbaşa şəkər xəstəliyi yaradan, yəni diabet xəstəliyi yaradan bir vasitədir. Nişasta niyə vurulmalıdır axı peçeniyanın tərkibinə? Ümumiyyətlə, palma yağı niyə vurulmalıdır axı peçeniyanın tərkibinə? Onu dadlandırıcılar niyə vurulmalıdır? Digər peçeniya haqqında danışmaq istəyirəm. Deməli, bunun tərkibi buğda unu, duz, biskivi yağı, şəkər tozu, quru süt, yumurta, nişasta, xəmir, Y503 aromatizator, yəni kimyəvi qatqıdır, qaraciyəri sıradan çıxardan bir qarışıqdır. Birbaşa qaraciyəri qanı, zehni, yəni korlayan bir kimyəvi qatqıdır. Əgər bundan yenə deyirəm, ən çox uşaqlarımız istifadə edir.
Əgər bundan uşaqlar çox istifadə edirsə, o qatqılar niyə vurulmalıdır? Yəni, o kodlar niyə vurulmalıdır? O kodla başlayan zərərli qatqılar niyə vurulmalıdır? Bu bir, ehtiyatlı olacaqsınız və digər bir deməli, məhsul haqqında, yəni peçeniya haqqında danışacağım. Əslində, bu peçeniyanın üzərinə oxumayacağım. Nəyə görə? Bu peçeniyanın üzərində, yəni xaricdə Türkiyənin istehsal etdiyi bir peçeniyadır. Bunun üzərini həm şəffaf bir material üzərindədir, bu paketin üzərindədir yazılar və o qədər kiçik yazılıb ki, onu yəni böyüdücü də mümkün deyil ki, kömək eləsin. Amma bunun da tərkibi olduqca yəni qatqılarla zəngindir. Və mən burdan bu məhsulun, bu peçeniyanın satışı ilə məşğul olan şəxslərə, nümayəndələrə səslənirəm. Nazirlər Kabinetinin qərarını çatdırmaq istəyirəm. 1 yanvar 2023-cü il tarixdən qüvvəyə minən qida təhlükəsizliyi haqqında qanuna əsasən qida məhsullarının etiketlənməsində Azərbaycan dilində məlumatlar olmadıqda onun idxalına və dövriyyəsinə yol verilmir. Amma belə bir qaydanı pozub, siz bu işlə məşğulsunuz. Payız mövsümündəyik. Təbii ki, indi uşaqlara diqqət daha çox olmalıdır. İstəyərdim ki, uşaqlara necə qayğı göstərməliyik, onları necə qidalandırmalıyıq. Bu haqda bizim qonağımız danışsın. Qonağımızı təqdim edəcəm. Nisə Həsənova, fitoterapevt. Nisə xanım, xoş gəlmişsiniz. Çox sağ olun, xoş gəlmişsiniz. Nisə xanım, həqiqətən sizin də tövsiyələrinizdən çox darıxmışdıq. İndi hal-hazırda uşaqlara diqqət ayrılmalıdır. İndi mövsüm dəyişikliyidir. Eyni zamanda məktəb açılıb. Bəli. Bundan əlavə, mövsüm dəyişikliyində hər şeyin aktivləşən vaxtı, yəni bakteriyaların, virus aktivləşən vaxtıdır, xəstəliklərin, immunitetin düşən vaxtıdır. İstəyərdim, siz bir tövsiyələr verəsiniz, necə yanaşa uşaqlara. Və bir də çox üzr istəyirəm, burada məsələn, bəzən bir balaca fərqli uşaqların fərqliliyi var ki, onlardan da autizmdən əziyyət çəkənlərdir. Mən istəyərdim, ən çox onlara olan qayğıdan danışaq. Bəli, çox sağ olun dəvət üçün, İlham xanım. Əsas, bəli, autizm uşaqlardan danışmaq niyə görə istəyirəm? Əvvələr deyirlər, məsələn, autizm bir xəstəlikdir. Əslində, bu belə deyil. Yəni ki, autizmin necə yaranmasını bir həkim, ingilis ay həkimi Len Conner kəşf eləyib və bu da necə olub? Yəni, əvvələr deyirlər, bu genetik bir xəstəlikdir. Amma heç də, sonraki sübutlar belə bir təsdiqlərdir ki, heç də həqiqətən bu genetik xəstəlik deyil. Yəni, həm də onun özü belə xəstəlik deyil. Niyə görə? Məsələn, 1980-ci illərdə 100 min uşaqdan birinə autizm qoyulurdusa diaqnozu, amma hal-hazırda artıq 1000 uşaqdan birinə və getdikcə belə statistikaya görə belə bir nəticəyə gəlirlər ki, irəliləyən dövrlərdə belə 2 uşaqdan biri autizmdən qarşılaşa bilərlər. Bəli, o da nədir? Bizim düzgün qidalamamamız. Yəni, hamiləlik dövründə... Yəni, kök oradan gəlir. Bəli, həqiqətən də kökü oradan gəlir. Niyə görə? Bu da sözün açığı deyir, ən çox da nəydən sonra yaranıb? İkinci Dünya Müharibəsindən sonra əsgərləri qidalandırmaq üçün onlar hazır yeməklərdən istifadə olunurdu, konservləşdirilmiş və bu fabriklər, zavodlar işsiz dayanmasın deyənə görsün marketlərdə ancaq hansı qidalardan istifadə olunur. Rafinə olunmuş və eyni zamanda paketlənmiş, konservləşdirilmiş qidalardan istifadə olunduğu üçün bax, həmin bu xəstəlik dediyimiz, yəni, həmin bu autizm yaranmağa başlayıb. Yəni, həqiqətən də çox rast gəlinir. Və bunun da kökəni bilirsiniz nəyə gedir, dayanır. Bağırsaqlarla beynin elə bir ki, bir-birinə qarşı düzgün bir-birini tanımaması. Və burada da nə önəmlidir? Və burada 7 cür, yəni hamiləlik dövründə 7 cür qidalanma, yəni nəzarət elə olunmalıdır. Burada yaxşı xolesterin qəbul olunmalıdır. D vitamini düzgün qida qəbul olunmalıdır. Omega 3-lə zəngin olan hamilə qadın qidalanmalıdır omega 3-lə və yenə də kimyasallarla yox, təbii qaydada bu omega 3-ü almalıdırlar. Bəli. Və eyni zamanda normal doğum olmalıdır. İndi özümüz də rast gəlirik ki, hal-hazırda demək olar ki, 10 qadından birində ola ya olmaya, yəni belə bir hal. Və ona görə də bax, həmin bu biz uşaqlarımızda bu autizmdən qarşılaşırıq. Və autizm olan uşaqlarda da
Əsas qidalanmalar nədir? Biz orada ağır metallar da elə bir ki, bağırsaqların sorulmadığına görə, ifrazatı verdiyinə görə, yəni ki, uşaqlar belə bir problemlərlə üzləşirlər. Yenə də orada da onun kökəni nəyə durur? Qidalanmaya. Sponsor Apapeya. Və burada necə olun, bağırsaqlar təmizlənməlidir və burada qidalanmalar, gluten çıxarılmalıdır rasiondan. Niyə görə? Çünki gluten, axı, buğda onun özü belə bu dəqiqə geni dəyişdirilmişdi. Geni dəyişdirilməmiş olsaydı, bəli, bizə həmin bu buğda çox faydalı olardı. Çünki beyin inkişafına deyirlər ki, buğdanın faydası var. Amma indi onların da geni dəyişdirildiyinə görə və həm də ki, bizə lazım olan vitamin kompleksi buğdanın qabığında olduğu üçün və o da aşlandığı üçün bizə heç bir vitamin mineral yəni ki, bədənimizə getməyəcək. Və onun üçün də, yəni mən deyirəm ki, əziz analara üzümü tuturam ki, autizmdən əziyyət çəkən uşaqlarınıza yəni şirniyyatdan uzaq etməlidirlər. Yəni və eyni zamanda tərəvəzlərlə onları bəsləməlidirlər. Özdə necə tərəvəzlərlə? Mövsümü tərəvəzlərlə, mövsümü tərəvəzlər və meyvələr. Bəli, mövsümü olmalıdır. Bəli, biz mövsümü, məsəl üçün, tutaq ki, qış ayında biz uşağımıza xiyar və yaxud da pomidor veririksə, əlbəttə ki, biz onu ancaq yükləmiş olacağıq hormonlarla. Və eyni onda da biz autizmlə əziyyət çəkən uşaqları, yəni müalicə etsək də belə bir effekt almayacaq. Amma biz onu düzgün qidalandırsaq və lazım olan tərəvəzlərlə qidalandırsaq və onlara, o uşaqlara biz bulyon yedizdirsək təmiz xolesterinlə və onlara biz çərəzlə qidalandırsaq, əlbəttə ki, bir də görəcək ki, həm müalicəmizin də effekti var. Yəni, bax, bu halı ondan uzaqlaşdıra bilərdik. Və eyni zamanda nədir problem? Autizm uşaqlarda rast gəlinir ki, bakteriyalar, lazım olan bakteriyalar o bağırsaqlarda olmur. Və ona görə də bizə dost bakteriyalar və ona görə biz lazımdır orada probiotiklər uşaqlarımıza vermək. Nisə xanım, ümumiyyətlə autizm neçə yaşında yəni bunun əlaməti üzrə? Yəni əlamət nədir? Biraz mənə elə gəlir ki, dəcəlli idi, biraz nə bilim, Fərqlidir. Onların elə bir ki, onların öz dünyaları olur və neçə yaşlı analar buna artıq diqqət etməlidir ki, yəni bu mənim uşağım biraz fərqlidir. Bilirsiniz. Signal hansı yaşda çağırılır? Signal, məsəl üçün, o uşaq ki, çağırılan müddət var da elə uşaqlar ki, çağırılır və ona diqqət göstərilməyəndə və eyni zamanda uşağın özünün, məsəl üçün, öz dünyası olub sosiallaşmayanda, məsəl üçün, hətta ən qısa dönəmdə ortam ailədə. Məsələn, heç kəsə yovuşmursa, ancaq özünlə divara baxaraq nəsə bir şey söhbət edirsə və yaxud da nəsə hərəkətləri qeyri-adi olanda, ana buna diqqət yetirməlidir. Onun üçün də birinci növbədə nəyə fikir verilməlidir? Bizim analar, yəni, autizm həm də eyni zamanda nədə, yəni ki, autizmin irəliləməsinə nə kömək edir? Uşaqlar körpə olarkən, uşağın sakit durması üçün biz nəyiniyirik? Uşağa telefon və yaxud da ki, televizorun önünə qoyuruq ki, həm bəs reklamlara və yaxud da cizgi filmlərinə baxsın, sakit dursun. Yəni, bu da autizmin irəliləməsinə dəstək olur. Çox doğru, yəni, vurguladınız. Həqiqətən də o bir valideyn olaraq, bir ana olaraq, ümumiyyətlə bir qadın olaraq o qədər yəni mənə çox beləncə təsir edən bir faktdır. Bugün analar ancaq nəinki autizm yaradır, ümumiyyətlə uşaqları bədbəxt edir. Bəli. O telefonu, planşetləri verirlər uşaqların əlinə və baxırlar ki, uşaq nəyə baxır. Siz inanırsınız ki, mən bir 6 yaşında uşağın baxdığı cizgi filmlərinə baxdım. İnan, tüküm biz oldu. O qədər iyrənc bir şey. Yəni, biz də cizgi filminə baxmışıq, amma nağıl əsasında və oradan örnək götürmüşük, bəli, oradan kövrəlmişik də, sevinmişik də. Yəni, həyat bizə göstərilib o cizgi filmində. Yəni, uşaqlara çatası bir həyatın gedişatını göstərib ki, bax, pislik edərsənsə qarşına bu çıxar, yaxşılıq edərsənsə yəni, biz ondan örnək götürmüşük. Amma indi siz təsəvvürünüzə gətirin ki, bir cizgi filmi gördüm, uşağın diqqətlə baxıb, hətta ona qəhqəhə çəkib gülməyi, ona necə, onun dediyini təkrarlayaraq. Deməli, bir unitazdır, insandır, başı unitaz formasındadır, gedir, o biri insandır, başında televizor ekran formasındadır, düzdür. Bunların savaşıdır. Bu nə verəcək bu uşaqlara? Təbii ki, uşaqlarda melanxoliklik olacaq, uşaqlarda bəli, nəinki autizm ən pis xəstəliklərə yol gətirir. Bu, elə bilirəm ki, bu xüsusi
xüsusi bir buraxılmışdır ki, elə bir insanları məhv etməkdən ötürü. Yaxşı, analar, bəs siz nəyə baxırsınız? Siz niyə buna imkan verirsiniz? Axı, siz bunu görürsünüz, uşağınız nəyə baxır? Buyurun. Həm də eyni zamanda mən sizə sizin sözünüzə qüvvət. Bir dəfə mənim oğlum da uşaq olandı, körpə olanda bir cizgi filmi var idi. Yəni, sözün açığı mən bilmirdim ki, burada belə bir hallar olacaq da. Yəni, orada göstərir hansısa bir ailənin metalik ailədirlər və orada nənə, uşaq nənənin sözünə baxmayanda, məsəl üçün, nənə götürdü neynədi, bir misal olaraq, həmişə o mənə bir beynimdə yəni ki, silinməz iz buraxıb. Nənə götürdü öz protez ayağını, çıxartdı, uşağa vurdu. Yəni, bilirsiniz, mən həqiqətən də o şoka düşdüm və mən oğluma da dedim ki, sənin baxdığın bu cizgi filmi sənə nə verəcək? Həqiqətən də biz necə görmüşük? Babalar, nənələr necə olacaq? Bəli. Yəni, bizə layla deyən, məsəl üçün, şəhərdə yaşayırıqsa... Yaxşı, protez bizi... dişini atmayacaq. Yox, inanın, onu görə də mən özüm şoka düşdüm. Yəni, həqiqətən də, fast foodları daha çox reklam eləyən cizgi filmləri. İnanın ki, deyirəm də, biz yəni, sizin sözünüzə qüvvət yenə də, nənə bir dəfə də bir mutik var, cizgi film var idi, şəhər yerində yaşayan uşaq, immuniteti zəif olan uşaq gedir kənd həyatına babasının yanında yaşayaraq immunitetin necə yüksəlməsini orada göstərir. Həqiqətən də belə bir təlimatlandırıcı cizgi filmləri var idi və uşaqların da yenə də sosiallaşmasına da kömək yardım eləyirdi. Yəni uşaqlar ən azından bizim layihələrimizi bilirdi. Məsəl üçün sağlam qida nədir? Yenə də onu da bilirdi. Yəni onların həqiqətən də o qədər maarifləndirici bir göstərişləri vardı. İndi onların heç biri yoxdur əslinə qalanda. Bəli. Yəni dediyim kimi də o bir nənə ayağından protezini çıxardı. Protez ayağını çıxardı. Nəvəsinə vurmağı, o nə deməkdir? Yəni, hansında nəvə-nənə münasibətlərlə söhbət gedə bilər burada? Eyni zamanda həmin, bax, bu autizmdə də, yenə də odur. Hamilə, biz nə uşağımızı nə vaxtdan tərbiyə eləməyə başlayırıq? Yəni, uşaq ana bətninə düşən bir vaxtdan, bəli. Yəni, onu düzgün qidalandırmayla, bəli. Bizim hamilərimiz bu dəqiqə, valla, hamısı fast food yeyirlər. Yəni, onların da hamısı çox yəni, təsir göstərir uşağın beyin və bağırsaq inkişaflarına bir nömrəli təsir göstərən vasitələrdir. Yəni, uşaq onunla da baxırsan ki, günü gündən autizm olan uşaqların da doğulan uşaqların sayı həqiqətən artır. Və statistika ilə də belə alimlərin statistikasını göstərir ki, hər iki, doğulan iki uşaqdan biri autizm olacaq. Ona görə də mən özümə bir borc bildim ki, bunu ki, həqiqətən də analarımızı təlimatlandıraq. Bir də Nisə xanım, bu da mənim bir bildiyim bir, yenə deyirəm, mənim də bir araşdırmam, mənim də bir müşahidəmdən nəticəyə gəldiyim bir, qənaətə gəldiyim bir faktdır ki, autizm, siz çox gözəl dediniz ki, qida ilə, yəni bəli. Hamilə qadının qidasından, təbii ki, hamilə qadın bugün əlində chips və yaxud da, biləm, fast foodda, çünki bəli, yenə qidalandığı odur da, uşaq da ondan alacağı o olacaq. İkinci, ailə daxili münaqişələr. Bugün, bəli, hamilə qadın evdəki o ailə davası və yaxud stres, depresiya, nə bilim, bir şiddət, onların hamısının əziyyətini o uşaq çəkmirmi? Çəkir, ana bətnində olarkən əlbəttə ki, çəkir. Bəli. Və eyni zamanda yenə də, burada biz siz necədir, sinir, düzgün qidalanmama həqiqətən də önəmlidir nə baxımdan. Düz ailə məişət söhbətləri o uşağa digər tərəfdən təsir göstərirsə. Amma inanın ki, bağırsaqla bağlı olduğuna görə, məsəl üçün, autizmli uşaqlarda birinci növbədə, məsələn, bizdə psixoloji dəstək kimi göstərirlər. Amma biz onun bağırsaq təmizlənmə prosesini apardıqca daha yaxşı nəticə alırıq. Bax, onu öz təcrübəmdə görmüşəm. Autizmlə əziyyət çəkən uşağın biz bitkilərlə, bağırsağını təmizləməklə və ona çərəz qarışımları ilə verərək, onda biz gördük ki, uşaqda inkişaf daha yaxşı gedir və psixoloji söhbət. Yəni, onlar ikisi bir yerdə elə bir vəhdət təşkil eləyəndə biz daha yaxşı nəticə əldə edirik. Bəli. Yəni, mən uşağa götürüm, aparıram ta ki, hansısa psixologun yana və yaxud da autizmə görə orada axı istifadə edir, hansısa bir mütəxəssislər var, onların yanına apardıq və oradan çıxarkən də uşağa götürür, qamburger və yaxud da çipsi alır, verir uşağa. Yəni, heç gördüyümüz işimiz heç sıfıra endi. Qazlı su, bəli. Yəni, şəkərdir, qətiyyən olmaz. Qliten qətiyyən olmaz bu uşaqlarda. Yəni, burada ancaq səbzələr, çərəzlər və normal xolesterin, yəni yaxşı xolesterin. Yaxşı xolesterin nəyədə var? Bulyonda. Biz də, maşallah, indiki dövrdə heç kəs sümüklü ət də yemirik. Yəni, bizim özümüz uşaqlar baxırsan ki,
Əvvəllər biz necə yedik? Sümüyü də qaynadırdıq, ondan bir boş pişirirdik, ondan nəsə bir yaxşı bir qidalar elirdik. Amma indi uşaqlar meyvə yemir. Bəli. Heç meyvəni yedizdirə bilmirik biz uşaqlara. Yəni o baxımdan da biz uşaqlar nə qədər paketləmə qidalarına keçdi, meyilləndikcə və ondan da öncə hamiləlik dövründə analar bundan istifadə edəcək. Biz bu problemlərlə çox üzləşəcəyik. Nisə xanım, mən sizindən yüzə yüz razıyam ki, həqiqətən qidalarımız o qədər bərbaddır ki, necə ki, o rəflərdəki zəhərli qidalar, birbaşa zəhərli deyərdim qidalar ki, çoxluq təşkil edir. Ay, başınıza dönüm, bundan qabaq çörək bir dənə olardı, gedərdik çörəyi alardıq, gələrdik. İndi hər çörəyin, istər qara çörək olsun, istər yəni, ağ çörək olsun, hər çörəyin özünün də çeşidləri var. Niyə lazımdır bu qədər çeşid? Niyə lazımdır? Məsəl üçün, bir məhsulun nə qədər çeşidi? Niyə lazımdır axı? Bu artıq marketinqdir. Bu kiminsə cibinə qazanc gətirməkdir, amma kimlərinsə bədbəxtlik üzərində. Ona görə heç kim sənin balanı fikirləşmirsə, heç kim sənin uşağının gələcəyini düşünmürsə, valideyn özü düşünməlidir. Özümüz düşünməliyik. Bəli, biz bu günləri kiminsə üzərinə atmayaq. Bu günləri görsən məsləhət veririk, deyirik ki, məsəl onu çəkindirin. Bu ziyandır. Bunu verməyin. Sən bax. Bəli, hər bir şey tərbiyə də içindən başlayır. Bəli, bəli. Mən həmişə deyirəm, ailənin özü böyük, balaca bir dövlətdir. Mən bunu düşünürəm. Və bir də bir nüans da qeyd eləmək istəyirəm ki, yəni, autizmli uşaqlarda nə, bir də nə yemək olar? Ev turşusu yiyə bilərlər, halbuki turşunu qadağa eləyirlər, ev turşusu yiyə bilərlər, sirkə qəbul eləyə bilərlər qidadan sonra, yəni çünki bağırsaqlardakı fermentləri artırdığına görə və bağırsaq hərəkətliyini artırdığına görə və bir də acı yiyə bilərlər. Uşaqlar. Bəli. Yəni, deyə bilmərəm, indi hansı 9 yaşında da uşaqlar olur ki, yəni onlara o mümkündür yemək, yəni icazə verilir. Yəni, niyə görə? Yenə də burada görürsünüz, biz nəyə dayanırıq? Bağırsağın təmizlənməsi. Bəli. Bütün xəstəliklərin yaranma səbəbi də, inanın ki, onkologiyanı mı deyim, hər bir xəstəliklərin bağırsağın işləməsindən. Bəli. Çünki beyinlə də bağırsaq, vəhdə təşkil eləməyəndə həmin bax bu bizim dediyimiz problemlər yaranır. Nisə xanım, yəni siz autizmlə əziyyət çəkən uşaqları sizin məsələn yanınıza gətirsinlər, siz ona baxacaqsınız, qoyulan diaqnoza baxacaqsınız və ona uyğun təmizləmə işləri aparacaqsınız. Əslində qaldı bəli. Yəni təcrübəmdə də olub. Yəni mən orada demirəm ki, mən çünki burada təkcə mənim üzərimə düşən öhdəlik deyil. Həm də eyni zamanda yenə dediyimiz kimi valideyndir. Mən axı o uşaq 24 saat mənim yanımda olmur, qalmır axı. Mən tövsiyələrimi eləyirəm. Yenə də biz orada bağırsaq təmizləyirik, hansı çərəzlərdən istifadə edə bilərlər onu deyirik, hansı qidalara üstünlük verməlidirlər onu izah veririk və özümüzün hazırlaya biləcəyimiz, məsəl üçün, autizmli uşaqlara yarayan məcunlar mı deyim, hansı bir bitkisəl yığın mı deyim, onları təqdim edirik. Sakitləşdirici. Həm sakitləşdirici, yox, orada elə iki cür olur. Giperaktivlər də olur, sakitlər də olur. Sakitlər, bəli, beyin qan dövranını yaxşılaşdırmaq lazımdır və giperaktivlərdə hə, əsas yəni, fərdi yanaşırsınız. Fərdi yanaşır, əlbəttə ki, fərdi yanaşır, çünki növləri var, bəli, bəli. Və o, eyni zamanda yenə də birinci növbədə, yəni həm giperaktivlərdə, həm digər uşaqlarda birinci növbədə bağırsaq təmizlənməsinə başlayırıq. Aha. Çünki orada ağır metallar təmizlənməlidir. Nisə xanım, neçə yaşında müraciət edə bilərlər sizə? Sözün açığı, məsələn, 3 yaşından yuxarı müraciət edənlər var. Olub elə uşaqlar. Yəni, hansı yaşda ki, artıq onu dərk edib, müşahidə edilərsə, bəli, onda yəni ki, yaxınlaşa bilər. Məncə, tez yaxınlaşsa daha effektiv olar. Əlbəttə, daha effektiv olur. Yəni, tam özünü bərpa etməmiş. Bəli, bəli. Həm də beyin elə bir tamamilə geriləməmiş, biz onu kömək eləyə bilirik. Nisə xanım, çox sağ olun, çox gözəl məlumat verdiniz və mən ümid edirəm ki, valideynlər buna bir nəticə çıxardı və eyni zamanda mən bir şey də əlavə etmək istəyirəm ki, istənilən bir problemin kökündə mütləq və mütləq valideyn dayanır. Mən bunu altına cızaraq deyirəm, çünki baxın, İndi elə bir dövrdəyik ki, təbii ana südünü verməyə belə çəkinir valideynlər. Ancaq özlərini düşünür, mənim bədənim formasını dəyişə bilər və yaxud mənim kimdir gecəni durub uşağa süd verim, ən rahat hansısa onu edim və yaxud biraz da uşaq başa düşdüsə telefonu verim ona. İnanın ki, bax, elə o ana südündən başlayır. Ana südü, yəni, ana südü ilə qidalanan uşaqlar, mən həmişə deyirəm, sağlam olacaqlar. Onlar istər düşüncə cəhətdən, istər yəni, orqanizm cəhətdən, istər ruhi, yəni, istər fiziki sağlam olacaqlar. Bunu da məhrum edirlər. Sonra da düşürlər ki, mənim uşağımda belə bir problem var. Təbii ki, o problemin kökündə birbaşa sənsən. Bəli. Ona görə də bu gün ailə qurmaq, mən onu hər dəfə deyirəm, yenə də deyəcəm, ta ki, bunu başa düşənə qədər, kim ki, bundan ibrət götürənə qədər,
Ailə qurdunsa, o demək deyil ki, mütləq sən valideyn olmalısan. Sən valideyn olmağa hazırlaşan da valideyn olmalısan. Üzərimdə gördüyünüz bu gözəl zərif geyimə görə təşəkkürümü bildirirəm Podium Park geyim mağazasına. Ünvanları deyəcəm, Memar Əcəmi metro stansiyasının yanı, Hüseyin Bala Əliyev 10. Digər ünvan, Xırdalan Kristal 1A binası köhnə bazar ilə üzbəüz. Çatırılma da mövcuddur. Şəhər daxili kuryer vasitəsi ilə bölgələrə isə poç vasitəsi ilə. Həm də indi mövsümi bir endirim var ki, o endirimdən də çalışaq, hər birimiz yararlanaq.